Hörmətli həmkarlar, hörmətli tədbir iştirakçıları, Azərbaycan Respublikasının Baş Prokurorluğu ilə Türkiyə Respublikası Ali Məhkəməsinin Baş Prokurorluğu arasında anlaşma memorandumun imzalanması mərasimi açıq elan edilir. Azərbaycan Respublikası tərəfindən memorandum Azərbaycan Respublikasının Baş Prokuroru Cənab Kəmran Əliyev, Türkiyə Respublikası tərəfindən Türkiyə Respublikası Ali Məhkəməsinin Baş Prokuroru Cənab Bekir Şahin imzalayır. Hazırda isə icazənizlə Azərbaycan Respublikasının Baş Prokuroru Cənab Kəmran Əliyevin Azərbaycan Prokurorluğunun 100 illiyi Azərbaycan Respublikasının yubiley medalı ilə təltif etmə haqqında 31 may tarixli əmrini elan etmək istəyirəm. Azərbaycan Respublikası ilə Türkiyə Respublikasının prokurorluq orqanları arasında səmərəli fəaliyyətin təşkilində, işgüzar və dostluq əlaqələrinin möhkəmləndirilməsi və genişləndirilməsində verdiyi töhfələrə, təcrübə mübadiləsi və qarşılıqlı yardım göstərilməsi sahəsindəki müstəsna xidmətlərinə görə Azərbaycan Respublikasının prokurorluq haqqında qanunun 32-ci maddəsini rəhbər tutaraq əmr edirəm. Türkiyə Respublikası Ali Məhkəməsinin Baş Prokuroru Bekir Şahin Azərbaycan Prokurorluğunun 100 illiyi Azərbaycan Respublikasının yubiley medalı ilə təltif edilsin. Azərbaycan Respublikasının Baş Prokuroru 2-ci dərəcəli dövlət ədliyyə müşaviri Kəmran Əliyev. İndi isə media nümayəndələri üçün mətbuat konfransı açıq elan edilir. Buyurun, sizi maraqlandıran suallarla müraciət edə bilərsiniz. Salam əleyküm. APA İnformasiya Agentliyi, Səlcuq Elçi. Bu ölkələrimiz arasında imzalanmış memorandumdan sonra nə gözlənir hüquq müstəvidə ölkələr arasında? Təşəkkür edirəm suala görə. Əslində, bugün də deyə bilərik ki, Azərbaycan Prokurorluğu və Türkiyə Yadıqtay Məhkəməsinin baş prokurorlarına çox gözəl, işgüzar münasibətlər vardır və bizim gələcəkdə bu imzaladığımız memorandum iki istiqamət üzrə bizim fəaliyyətimizin gələcəkdə daha intensivləşdirilməsi, daha faydalı və məhsullar olmasını təmin edəcəkdir. Birinci, iki tərəfli münasibətlər sayəsində, iki tərəfli münasibətlər deyəndə biz nəyi nəzərdə tuturuq? Birincisi, deməli, birgə treyninglərin, birgə seminarların təşkil edilməsi, bir-bir ölkələrimizə səfərlərin edilməsi əməkdaşlar sayəsində, xüsusən də gənc prokurorluq əməkdaşlarının Türkiyə Respublikasına həm deməli, Ədalət Akademiyasına, həm prokurorluğun idarələrində, bölgələrində təcrübə keçməsinin təmin edilməsi məqsədi ilə, həm də Türkiyəli həmkarlarımızın, gənc prokurorların Azərbaycana səfəri və Azərbaycanın
hüquq sistemi ilə, prokurorluq sistemi ilə, prokurorun fəaliyyəti ilə tanışıqlığını təmin etməkdən ibarətdir. İkinci istiqamət isə konkret cinayət işləri üzrə hüquqi yardımın bir göstərilməsindən ibarətdir. İkinci qlobal götürsək, fəaliyyətimizin, əməkdaşlığımızın bir hissəsi isə beynəlxalq əməkdaşlıq, yəni beynəlxalq təşkilatlarda birgə mövqedən çıxış etmək, beynəlxalq təşkilatlarda bir-birinin mövqeyini dəstəkləmək, bax bu istiqamətdə fəaliyyətimiz davam edəcəkdir. Təşəkkür edirəm. Buyurun, növbəti sualına müraciət edə bilərsiniz. Bəkir Şahin cavablandırmaq istəyir. Qiymətli həmkarım, çox təşəkkür ediyorum bu ödül için. Şimdiden peşinden söyleyeyim. Çok naziksiniz. Bu, benim için çok onurlu ve gurur verici bir olay ve madalya. Çok teşekkür ediyorum. Gerek prokurla, gerek Azerbaycanlı meslektaşlarımıza ve Azerbaycan yetkililerine. Bahsettiğiniz konuyla ilişkin olarak da karşılıklı adli yardımlaşma, staj, seminerler, toplantılar ve eğitim alanında, akademide meslektaşlarımızın gerek burada gerekse Türkiye'de eğitim görmesine katkı sağlayacak, adli yardımlaşmada faydalı olacak. İnşallah tek millet iki devlet şiarı doğrultusunda buradaki kardeşlerimiz Türkiye'deki kardeşlerle tanış olacaklar ve iyi diyaloglar gelişecek ve yargımızın çok daha güçlenmesine katkı sunacağını, iki devlet yargısında güçleneceğine katkı sunacağını düşünüyoruz. Teşekkür ederim. Buyurun, növbəti sualına müraciət edin. Report İnformasiya Agentliyi, Səid Qərib. Mənim sualım ondan ibarət idi ki, bu türk dilli ölkələrin prokurorluq qurumu ilə bağlı, onların onun fəaliyyəti ilə bağlı soruşacaqdım. Yəni, hazırda işlər hansı istiqamətdədir? Nə yeniliklər var? Türk dili konuşan başsavcılar konsey kararını son şeklini verdik. İnşallah Kasım ayında imzalanmış olacak diye düşünüyorum. Türk dili konuşan savcılar ve Türk dili konuşan ülkelerin kaynaşmasını, bir araya gelmesini sağlayacak. Mən əlavə etmək istərdim ki, birincisi Türk dili dövlətlərinin şurası var, amma bu günə kimi baş prokurorların belə bir konferansı olmamışdır, keçirilməmişdir və biz hələ fevral ayında 2021-ci ilin fevral ayında Türkiyədə səfərdə olan zaman bu barədə ilkin həmkarım Bəkir bəylə razılığa gəldik və artıq biz Bakıya qayıdandan sonra həm həmkarımız deməli Bəkir bəy, həm Azərbaycan prokurorluğu bu sahədə fəal addımlar atdı və nəhayət biz bütün Türk Şurasına daxil olan ölkələrin baş prokurorlarının razılığı var, iştirakçılarını təsdiq ediblər və ümid edirik ki, bu ilin noyabr ayının 21-24-də rəsmi deyə bilərik ki, artıq bu konferans iş konferansı, təsis konferansı baş tutacaq. Həmin deməli konferansın biz nəzərdə tutuq ki, daimi fəaliyyət göstərən katibliyini yaradaq və onun əsasnaməsi və digər bütün belə deyək də sənədlər, normativ sənədlər imzalanacaqdır. Təşəkkür edirik. Buyurun, növbəti sualına müraciət edə bilərsiniz. Könül Cəfərli, Oxaz İnformasiya Agentliyi. Hər birinizi salamlayıram. Memorandum imzalandı artıq. Bilmək istəyərdim ki, iki ölkə arasında ekstradisiya məsələləri bundan sonra hansı şəkildə tənzimlənəcək? Təşəkkür edirəm. Təşəkkür edirəm suala görə. Əslində, bu gündə bir daha bəyan edirəm ki, ekstradisiyayla bağlı iki ölkə arasında hər hansı bir problem mövcud deyil. Biz istənilən işlərlə bağlı həm bizim icraatda, Azərbaycanın istintaq qurumları tərəfindən istintaq olunan cinayətlər, həm Türkiyə prokurorluğu tərəfindən, Türkiyənin hüquq mühafizə orqanları tərəfindən istintaq olunan cinayətlərdə ekstradisiya məsələsi və digər formada daha geniş mənada hüquqi yardımın göstərməsi ilə bağlı hər hansı bir problem mövcud deyildir və ümid edirik ki, bu memorandum imzalandıqdan sonra bu prosedur daha da sadələşəcək, daha səmərəli olacaqdır. Təşəkkür edirəm. Buyurun, növbəti sual.
Ermənistanla Azərbaycanla Şükürova səbinə İctimai Televiziyadan narahat. Avropa Birliyinə Ermənistanla Azərbaycan arasında baş verən münaqişə haqqında barəsində müraciət nəzərdə tutulur mu? Təşəkkür edirik sualınıza görə. Deməli, bununla bağlı mən bildirdim ki, Vətən müharibəsi dövründə, 44 günlük müharibə, 2-ci Qarabağ müharibəsi dövründə prokurorluq olaraq biz bu məsələlərlə bağlı bütün beynəlxalq qurumlara müraciət etmişik və öz mövqeyimizi yəni çatdırmışıq və xüsusən də konkret cinayət işləri barədə və Ermənistanın silahlı birləşmələrinin və yaxud qanunsuz Qarabağda olmuş qanunsuz silahlı birləşmələrinin Azərbaycanın mülki əhalisinə qarşı törətdikləri cinayətlər barədə biz onların hamısını məlumatlandırmışıq və indi də bu sahədə biz fəaliyyətimizi davam etdiririk və zərurət olduqca bu və ya digər beynəlxalq qurumları bu cinayətlər barədə məlumatlandırırıq. Bilirsiniz ki, bizdə indi artıq məhkəmə prosesləri də başlayıbdır bu işlərlə bağlı və gələcəkdə də bu proseslər olacaqdır. Və bununla da bağlı biz həm daxili ölkə ictimaiyyətini, həm beynəlxalq ictimaiyyəti, o cümlədən beynəlxalq təşkilatları məlumatlandırıq və məlumatlandıracaq. Təşəkkür edirəm. Təşəkkür edirik. Növbəti sual yoxdursa, əgər əlavə sual yoxdursa, icazənizlə mətbuat konfransını başa çatmış hesab etmək istəyirik. Təşəkkür etmək istərdim bütün iştirak edənlərə, bu tədbirdə iştirak edənlərə, xüsusən mətbuat nümayəndələrinə xüsusi təşəkkürümü bildirirəm. Artıq bildiyiniz kimi bizim həmkarımız Bəşir bəyin rəhbərliyi etdiyi nümayəndəyətinin səfəri 2 gün öncə 29 may ayından başlamışdır və bizim mətbuat nümayəndələri digər işlərlə olduğu kimi digər məsələlərlə bağlı bu səfərə də çox geniş ətraflı işıqlandırır və ümid edirəm ki, işıqlandırmağa davam edəcəklər və buna görə də sizə xüsusi olaraq təşəkkürümü bildirirəm. Çox sağ olun.